Mənim izləyənlər, hər kəsə Allahın salamı olsun. Bu gün görünüşündən də nə qədər gözəl, ləzzətli olduğunu gördüyünüz qazətindən şabalətli narqovurma hazırlayacam. Yemeğimizi hazırlamaq üçün əlbəttə ki bizə qazət lazım olacaqdır. Qazətini əvvəlcədən tər təmiz yuyub təmizləmişəm. Artıq tikələrə bölmüşəm gördüyünüz kimi. Qaz, toyuq, hündürşka öz tikələrinə bölünür. Yəni öz tikələrinə bölündükdə bişirdiyimiz yeməyin həm görüntüsü gözəl olacaqdır, həm də ləzzəti. Vaxtın getməməsi üçün əvvəlcədən nar da dənələmişəm, hazırdır. Kərə yağı götürürük. Şabat lazım olacaqdır. Bol soğan, bol, yəni baş soğan istifadə edəcəm və əlbəttə ki, yeməyin dadlı ləzzətli olan duz istifadə edəcəyəm. Əvvəlcə doğradığım qaz tikələrini böyük qazanın içərinə tökürəm. Mənim videolarımı izləyən hər kəs bilir ki, mən əti bir dəfə e, kəfini almasam onu bişirmirəm. Doğradığım qaz ətini qazana tökürəm, üzərinə çıxan qədər soyuq su əlavə edib odun üzərinə qoyuram, yəni kəfi çıxana qədər əki qaynadacam. Yeməyimizi bu tavada hazırlayacam. Ona görə də ə, tavanın içərisinə 7-8 ədəd ə, so soyduğum, yuyub soyuduğum baş soğanını tamamvari şəkildə doğrayıram. Üzərinə duz əlavə eləyirəm və kərə yağını da tökürəm. 1 xörək qaşığı qədər duz və 4-5 xörək qaşığı da kərə yağı əlavə edirəm. Qazətini unutmuram, qazətinə baxıram. Ətin artıq kəfi çıxıbdı. Görürsüz, qaynamır. Sadəcə kəfi çıxan kimi indi mən bunu aparıb aş üzərinə tökəcəm və əti də tər təmiz suyu çıxana qədər yuyacəm. Sobanı doğrayıb yağı, duzu tökdüyüm tavanı odun üzərinə qoyuram və qapağını örtüb soğanı az acıq, yəni soğan ölənə qədər qovururam. Əgər bişirəcəyiniz qaz e, körpədirsə, e, siz soğanı əvvəlcədən bir az, yəni bişirib, e, e, yəni soğan bir az bişənə qədər bu şəkildə tavanın qapağını örtərək bişirin. Əti də axar suyun altında təmiz suyu çıxana qədər yudun. Baxın görürsüz, ət çox gözəl şəkildə, necə rəngi də gözəl, tər təmiz oldu. Yəni kəfini alandan sonra bişirəndə sizin bişirdiyiniz ətin də, toyuq ətinin, qaz ətinin, mal ətinin, quz ətinin də belə gözəl rəngi olacaqdı. Yəni yeməyinizin rəngi də, dadı da gözəl olacaqdı. Yeməklərdə püf nöqtələrindən biri budur ki, mütləq ətin əvvəlcədən kəfini alın. Mənə irad tuturlar ki, mən niyə əti ik qaynadıb suyunu alıram? Çünki ətin də, sümüyün də içərisində olan qan mütləq çıxmalıdır. Əgər mən onu birlikdə bişirsəm, mənim ət yeməyimin dadı ə e, yaxşı çıxmayacaq, rəngi də gözəl alınmayacaq. Sağlamlıq cəhətdən də ən gözəli ətin kəfini almaqdır. Yəni kəfi çıxan kimi töküb aş üzəndə təmiz suyu çıxana qədər yumaq lazımdır. Ət və soğanın içərinə tökdükdən sonra üzərinə yenidən duz əlavə eləyirəm. Bir çay qaşığı da duz əlavə edib yen e, qovururam. Tam qaz yetişi yağa düşənə qədər qovururam. Su tökmürəm çünki mənim bişirdiyim qaziyəti körpə qaziyətidir. Ona görə də su tökmədim. Ət tam yağa düşdükdən sonra gördüz yağda biraz qovurdun. Yağda qovurduqdan sonra şabalda şabalıda əlavə edirəm. Şabaldı qarışdırdıqdan sonra ətlə indi isə narını tökəcəm. Mən narı bol tökürəm. Siz zövqə görə tökə bilərsiniz narını kim nə qədər istəyirsə o qədər də əlavə edə bilər. Mən burda 4-5 ədəd nar dənələmişəm. Yenə də qeyd edirəm, siz zövqə görə əlavə edə bilərsiniz. Yenə də qeyd edirəm, əgər qaz sizin bişirdiyiniz qaziyatı bəkdirsə, siz onu soğandan əvvəl, yəni kəfinə aldıqdan sonra soğan yağ tökmədən əvvəlcədən bir az su töküb ət yumşalana qədər əvvəlcə suda bişirib sonra dediyim bu şəkildə yağda qovurup hazırlaya bilərsiniz. Gördüyünüz kimi artıq şabalığı da, narı da içərinə tökdükdən sonra tam yağa düşənə qədər. Yenə də ə, çünki narı tökdükdən sonra bir az suyu olur yeməyimiz. Yəni bunu narın suyu da çəkiləndən sonra yağa düşənə qədər bu şəkildə qovururam. Artıq yeməyimiz hazırdır. Odun üzərindən götürə bilərik. Sonda çox gözəl, çox ləzzətli, çox tamlı, ə, möhtəşəm bir zətindən nar da narlı şabalıqlı ıı, qaz qovurma hazır oldu. Əgər sizlər də belə gözəl, ləzzətli yemək hazırlayıb dadmaq da istəyirsinizsə, videomuzu sona qədər izləməyi unutmayın. Sonda bir püf nöqtəsində deyim, əgər bişirəcəyiniz qazın çörpə olub olmadığını, yəni cavan ə, ə, ətinin yumşaq olmadığını bilmək istəyirsinizsə, əti doğrayarkən döşünün ucunda xırıçək sümük olur. Baxın, əgər o xırıçək şəkildədirsə, demək sizin bişirəcəyiniz qaz körpədir. Yox, artıq sümüklüyübsə, demək o qaz yaşlıdır. Yəni bətk qazdır.